Azərbaycan Yazıçılar Birliyinin birinci katibi, xalq şairi Fikrət Qoca vəfat edib. Bu barədə birliyin Güney Azərbaycan şöbəsinin rəhbəri Salman Aruz Facebookda məlumat verib. O, 85 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Fikrət Qoca 1935-ci il, avqustun 25-də Ağdaş rayonunun Katanaq kəndində anadan olub. 1990-cı illərdə yazdığı Oddan Keçənlər, İnsan Səviyyəsi, Acı Həqiqətlər və s. poemalarında Azərbaycanda gedən azadlıq mübarizəsindən bəhs olunur. Əsərləri bir sıra xarici dillərə tərcümə olunub. Onun Anacan, Dostum Evlənir, Könlüm, Günay, Gəl Ey Səhər, Çiçək Tapa Bilmədim və s. şiirlərinə musiqi bəstələnib. Gənclərin qəhrəmanlıq və fədakarlığından bəhs edən Təkərlər Geri Fırlanır, Yaralı Çiçəklər və Rəssam Düşünür poemalarına görə 1968-ci ildə Azərbaycan Komsomolu mükafatına, 1990-cı illər yaradıcılığına görə Humay mükafatına layiq görülüb. Azərbaycanın Şöhrət Ordeni ilə təltif olunub. Allah rəhmət eləsin.